İlham Əliyev Bakıda Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu'nu rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşü zamanı Ermənistanın keçmiş rəhbərləri Köçəryan ilə Sarkisyanı siyasi məhbus adlandırıb. Köçəryanın əli təkcə azərbaycanlıların deyil, ermənilərin də qanına batmışdır. 2008-ci ildə Yerevanda seçki saxtakarlığına etiraz edən nümayişçilərə onun əmri ilə atəş açılmış və 10 nəfər güllələnmişdir. Haqq ədalət nəhayət Köçəryanı çoxdan haqq etdiyi həbsxanaya aparıb çıxarıb. Dünya da buna etiraz etmir. Köçəryan həm Xocalı qətliamının birbaşa iştirakçısı olmuş müharibə canisidir, həm də öz xalqına atəş açmış cinayətkardır. Budur, Köçəryan çoxdan gözlədiyi dəstəyi İlham Əliyevdən aldı. İlham Əliyev Köçəryanı faktiki olaraq siyasi məhbus elan etdi. İlham Əliyevin çıxışından sitat. Ermənistanın keçmiş prezidenti bir ildən çoxdur ki, həbs olunub. O, prezidentə fəal siyasətlə məşğul olmaq haqqında öz sözünü deyəndən sonra həbs olunub və bir ildən çoxdur ki, həbsxanada saxlanılır. Görün, millət olaraq nə günə qalmışıq ki, özünü bu dövlətin başçısı sayan şəxs Babək Həsənli, Əfqan Muxtarlı, Salih Rüstəmli kimi siyasi məhbus olan Qarabağ veteranlarını cinayətkar, Xocalı qatili Köçəryanı isə siyasi məhbus sayır.